Salam, kanalıma hoş geldiniz. Gününüz xeyirli uğurlu olsun. Aziz dostlar, artık təzə lobya çıxıbdır və bizim evde çok xoşluyorlar təzə lobyadan lobya supu yeməyini. Deməli, burada məndə 1 kilo lobya var. Həmən 1 kilo lobyadan mən 500 qramından lobya supu hazırlayacağım və 500 qramından isə lobya yeməyi hazırlayacağım dostlar. Lobya təzə olanda çox xoşlayırıq bu yeməkləri yeməyi. Deməli, lobya supundan ötürü mən burada 500 qram lobya götürmüşəm. Təzə lobyadır. Baş hissələrini kəsirəm və üzərinə çıxana kimi su əlavə edirəm. Bu təmiz yumaqdan ötürüdür. Təxmini 10 dəqiqə suyun içərisində saxlayıram. Daha sonra 1 ədəd soğan götürmüşəm və 2 ədəd kartof. Bunları da soyuram. Lobyanı yudum. İndi isə xırda-xırda doğrayıram. Baxın, bu xırdalıqda doğrayıram mən dostlar. Doğrayıb qutarandan sonra üzərinə 2 dəfə çox soyuq su əlavə edirəm. Qoyuram bişməyə. Lobyalar bişənə kimi soğanı xırda-xırda doğrayıram. Bir ayrı tavaya bitki yağı əlavə edirəm və soğanları qovururam. Soğanın rəngi biraz ötəndən sonra bir xörək qaşığı tomat əlavə edirəm. Lobyanın kəpini yığıram. Kartofları xırda-xırda doğrayıram. Lobyanın rəngi ötəndən sonra kartofları əlavə edirəm. Kartof da tamam pişəndən sonra soğan çanı əlavə edirəm və qoyuram yaxşıca pişsin, biraz həlim salsın. Duz da əlavə edirəm dostlar, duz zövqə görədir artıq. Artıq yeməyim hazırdır, indi isə üzərinə tökməkdən ötürü bir diş sarımsağı əzirəm, daha sonra üzərinə qatıq əlavə edirəm. Əziz dostlarım, lobya supu mütləq sarımsaqlı qatıqla yeyilməlidir. Çünki belə daha da ləzzətli olur. Budur, artıq yeyilməyə hazırdır. Hazırlayan hər kəsə nuş olsun deyirəm. İndi isə lobya yeməyini hazırlayıram. Deməli, 500 qram lobyanı yenə də baş hissələrini kəsirəm. Bir qaba yerləşdirirəm. Daha sonra üzərinə çıxana kimi su tökürəm. Biraz gözləyirəm. Bura lazım olacaqdır. 1 ədəd soğan və 1 ədəd pomidor. Lobyaları yuyuram. Doğrayıram. Daha sonra soğanı xırda-xırda doğrayıram. Soğanı doğrayıb qutarandan sonra üzərinə çıxana kimi su əlavə edirəm və ocağın üstünə qoyuram. Qapağını örtürəm, bişməyini gözləyirəm. Daha sonra pomidor böyük olduğuna görə yarısını əlavə edəcəm dostlar. Balacadırsa bir dənə bütöv əlavə edin. Pomidoru sürtkəcdən keçirdirəm. Lobya bişəndən sonra, yəni suyu çəkəndən sonra pomidoru əlavə edirəm. Bitki yağı əlavə edirəm. Dostlar, mən burada qarğadalı bitki yağından istifadə edirəm. Duz zövqə görədir. Bir çay qaşığı duz tökdüm mən. Belə ağzını örtürəm. Yağa düşənə kimi bişirirəm. Budur dostlar, artıq yeməyim hazırdır. Təzə lobyanı yemək inanın ləzzət verir adamam. Hazırlayan hər kəsə nuş olsun. İzlədiyiniz üçün təşəkkür. Yeni videolarımı gözləyin. Bəyənməyi unutmayın. Hələlik.